Baksınlar. Aa. Dersin ne öğrensin Evet. O şimdi tema nədir uşaqlar? Hamı ucu yavaş yavaş yığışır qrupa. Bir nə baxırıq kriptovalyutanın vəziyyətinə, Bitcoin'in vəziyyətinə. İlk öncə olsa bu YouTube'da da olacaq deyə nə video ilə belə ki buradan başlamaq istəyirəm. Birinci dəfə xatırlatmaq istəyirəm ki, kriptovalyuta Bitcoin balondur. Bu məlum məsələdir, balondur. Konkret olaraq balondur. Patlamayan bir balondur hələ ki. Yəni hələ ki patlamayan bir balondur, amma şişib boşalan balon deyərdim buna. Yəni neçə vaxt artıq yəni Bitcoin görürük ki, yəni gah düşür, gah qalxır. Yəni çox böyük bir qlobal bir dəyişikliklər verir də. Məsələn, qızıl belə bir haqq hesab eləmir. Qızıl 2x, nə bilim 3x zad aşağı düşməyi yoxdur. Bitcoin'in qrafikinə baxanda görürsüz. Görün neçə dəfə baxın bunu təkrarlayıb elə son 2-3 ildə, son 2 ildə deyək. Vəziyyət bax budur. Gedir, gedir, indi də aşağı gedir. Balonun belə deyək də bir növ havası azalır. Bütün hallarda, yəni yeni insanlar üçün bunu mən balon olaraq deyirəm. Çünki yeni insanlar söz nəsə mənasında belə nəsə danışırsanız, nəsə burada analiz falan başlayırlar. Belə deyək də tam olaraq necə desək, güvənməyə ki, o Bitcoin, nə bilim nə dedilərsə, Bitcoin haqqında YouTube-da danışdılarsa inanmaq olar, televizyada danışmaqsa inanmaq olar, inanmaq olmaz deyərdim. Bitcoin balon kimi bir şeydir və hər dəfə bu balon dolur da, boşalır da, dolur da, boşalır da. Bugünkü günlərdə, yəni son demək olar ki, 6 aya yaxındır bu balon boşalmaqla məşğuldur. Boşalmaqla məşğuldur və hər kəs burada hal-hazırda, yəni müəyyən bir miqdarda itirə biləcəyi bir məbləğdə girə bilən insanlar, kimlər ki, trader-də, həqiqətən də trader, belə deyək də, məsələlərin, trader haqq hesablarının özlərində yarada biliblərsə, o insanlar itirə biləcəkləri məbləğ qədər artıq itirirlər. 189 gündür ki, Bitcoin ancaq aşağı düşür. Yəni balon artıq 189 gündür ki, belə deyək də, bir növ boşalır. Və eyni vaxtda çəkə bilər bunun qalxması. Əgər açansa qalxacaqsa, bu hələ dəqiq deyil. Qalxacaq hardan mən söhbəti var? Qalxacaq 20 mindən mi? Qalxacaq 15 mindən mi? 10 mindən mi? 4 mindən mi? 1000 dollardan mı qalxacaq? Bunu heç kim dəqiq deyə bilməz. Yəni çünki kriptovaluta ümumiyyətlə manipulyativ bir şey olduğuna görə, manipulyativ bir belə deyək də aktiv olduğuna görə bu istənilən yerə düşüb istənilən yerə də qalxa bilir. Yəni hal-hazırda biz bunun maksimalın belə deyək də son 3 ili 4 ili götürsək, maksimalın 69 min bu ərəfələrdə görmüşük 69 minlərdə. Minimalın da koronavirus krizisə başlayan vaxtlar idi, səhv eləmirəmsə 4 min. Baxın burada 3800, ədə, bazarda idim mən müddət, 3800-4000 arası görmüşük. Ondan da qabaq düzdür, minimallar olub, bir neçə müddət fikir verirsiniz, burada Bitcoin dibdə fırlanıb, bu görə neçə vaxt çəkir, burada görürsünüz Bitcoin'in dibdə fırlanmağı. 2018-ci ilin qalxışı idi, harda ki Bitcoin 20 min dollara zəng qalxdı. Və burada görürsünüz, düşüş olub, bakavoy hərəkət hardasa 133 gün davam edib. Yəni bildiyimiz Bitcoin hələ ki düşüb aşağılarda, bu 20 minlərdə falan peşməkan, bu ərəfələrdə hələ davam edə bilər. 5 ayda qala bilər, 1 ildə qala bilər. Yəni ürəyi istəyənə qədər qala bilər. Ta ki manipulyatorlar tam olaraq görəcəklər ki, artıq kütlə əlində olan hər şey ziyanla satır. Hamı çıxır, heç kim artıq güvən qalmayıb. O an başlayacaqlar yeni güvən yaratmağa. Necə ki bu hadisə baş vermişdi. Bax bu ərəfələrdə Bitcoin'e güvən itmişdi. Daha sonra manipulyatorlar nə elədilər? Başladılar Bitcoin'i qaldırmağa. Və təbii ki, ciblərini doldurmağa söz nəsə mənasında. Çünki Bitcoin ilk dəfə orada qalxış eləyəndə 64-lərə kimi, 65-lərə kimi gəlmişdi. Yəni 65 min dollar. Daha sonra isə 68 min dollara kimi, yəni bax bu düşüşdən sonra gəlmişdi. Burada çox ani bir düşüş gedir deyərdim. Artıq neçə həftədir ki, ancaq düşüş şamlarıdır. Yəni fikir versəz, hal-hazırda bu bizdə nədir? Bir həftəlik qrafikdir. Həftəlik qrafikdə fikir versəz artıq burada deməli 49 gündə neçə həftə saymaq olar? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 həftədir ancaq qırmızı şamdır. Əgər bu əvvəlki vəziyyəti nəzərə almasaq. 8 həftədir qırmızı şamdır gedir hələ ki. Belə deyək də, kimlər ki bütün pulu ilə kriptoya girmişdi, onların həyatından gedir deyərdim hətta. Çünki pul itirmək asan bir şey deyil. Qazanmaq necə gözəldirsə, itirmək də o qədər belə deyək də acınacaqlı bir haldır. Yəni bu belə bir şey baş verir hal-hazırda. İndi Bitcoin'in hara gedəcəyi, duraq nöqtəsi harda olacağı. Yəni çox insanlar 20 min, 22 min gözləyirlər. Sadəcə olaraq burada bir məsələ yaranır ki, gözlədiyimiz şey heç vaxt gəlmir. Necə ki millət Bitcoin 68 minə qalxanda hamı oturub 100 min gözləyirdi. Yəni bu ərəfələrdə hamı deyirdi o Bitcoin 100 min. Yəni bu ərəfələrdə
Noyabr ayları əsasən 21-ci il, 21-ci ilin axır radiyədə, baxın, noyabr-dekabr ayları. Necə ki, Bitcoin qalxırdı və hamı deyirdi ki, aha, vso, 100 min gələcək, 100 min gələcək. Eyni qayda da hamı hal-hazırda, demək olar ki, yəni əsas kütlə 20 mini gözləyir, 23 minləri, 24 mini gözləyən bir kütlə var. Yəni, gəlməyə bilər. Yəni, garantiya deyil ki, bizim istədiyimiz rəqəm gələcək. Bu garantiya deyil. Yəni, heç kim deyə bilməz ki, tam olaraq 20 min gələ bilər. Bəlkə də 20 mindən az aşağı da gələ bilər. Yəni, kütləni tam olaraq artıq belə deyək, 20 minə düşəndən sonra nə baş verir? Hamı deyir ki, o, 20 min gəldi, filan kəs deyirdi, 20 min gəldi, gələcək gəldi. Və ondan sonra aşağı düşməsi artıq inamı itirəcək. Yəni, o deyən şəxslər özləri deyəcək ki, mən 20 minə zən gözləyirdim axı. Niyə belə oldu? Niyə 15 minə düşdü? Və yaxud 18 minə düşdü? Ona görə də bu ərəfələrdə mənim özümün şəxsən itirə biləcəyim məbləğlərlə, yəni belə deyək də, çölə ata biləcəyim məbləğlə, mən nə edirəm? Düşüş olduqca az-az, parça-parça, xırda-xırda əsasən altcoinlərə üstünlük verirəm. Alıram, yığıram cüzdana uzun müddətdir. Mən artıq o bilmirəm. Haçan mənə xeyir verəcək. Ola bilər 2 ildən sonra mənə xeyir verər, ola bilər 10 ildən sonra, ola bilər 5 aydan sonra, ola bilər 1 aydan sonra. Yəni bunu mən dəqiq bilmirəm. Heç kim də dəqiq deyənməz ki, o mən bu inflan coin aldım, bu partlayacaq. Yox, elə bir şey yoxdur. Heç bir coin 100% garantili bir güvən vermir ki, hə bunu alaq partlayacaq. Yoxdur elə bir şey. Ona görə də diqqətli investisiya eləmək lazımdır. İtirə biləcəyin məbləğlərlə bazarda hərəkət edə bilərsən. Çünki artıq belə deyək də, sən bunu gözə almışsan, riski gözə alıb pulvu belə deyək də, bir növ oda atmışsan sayılır. Hal-hazırda Bitcoinin vəziyyəti elə də yaxşı deyil. Yəni artıq görürsüz sürətlə aşağı düşməyə başladı. 28800-dədir. Məsəl üçün baxın, mayın 18-i, hətta bu günləri. Məsəl üçün bu günləri səhərlər əsasən 30 minlərdə fırlanırdı. Axşam 28 min. Sabah bilmirik nə ilə ola bilər. Sabah 26 min də ola bilər, 25 min də, 35 min də. Yəni tam olaraq demək olmaz. Bütün onlarda belə bir vəziyyətdə mən nə işlədim, nə hansı taktikanı işlədirəm, hansı işi görürəm. Mənim gördüyüm iş odur ki, itirə biləcəyim pulla altcoinlərdən müəyyən qədər alıram, cüzdana yığıram və gözləyəcəm ki, görək nə olacaq, görək nə olacaq. Zaten belə deyək, mən bu günləri kriptoya qoyduğum para, kriptodan qazandığım paradır. Mənim cibimdən gedən bir para deyil. Bunu belə deyək də, hansısa kripto investisiya eləmişəm, qazanmışam, qoyduğum pulumu götürmüşəm, razıyam, əla bomba kimi, artıq üstündə də artıqlamasından götürmüşəm, əla bomba kimi. Bir yerdə qalan nəyim var, məsəl üçün, nə bilim, 2000, 3000 dollarım nəyimsə varsa, hə, tabi, pozalsıda, qoy görə nə olacaqsa, olacaq artıq. Çünki zaten mən o 2000, 3000 dolları artığı qazanmaq üçün də vaxtıykən, məsəl üçün, müəyyən bir riski etmişəm, onu bugün qazanmışam. Bu günlə də onun riskini edirəm, görək gələcəkdə nə qazanacam deyə. Yəni, ideya budur. Niyə görə birdən-birə mən bu yerlərdən almıram? Niyə görə birdən-birə, məsəl üçün, bu yerlərdən mən durub bütün pulumu basmıram bura? Çünki mən bələdiyyədə uzun müddətli holderəm, trader və yaxud holder. Trader deməzdim, trader gün ərzində ən çox trader. Yəni, uzun müddətli holderəm. Ona görə də mənim maraq nöqtəmdə olan bir şey varsa, mənim maraq nöqtəmdə odur ki, mən coin-i nə qədər ucuz alıramsa, mənim üçün o qədər yaxşıdır gələcəkdə ki, öz portfelimi diversifikasiya eləyirəm. Diversifikasiya haqqında bir dənə qısaca deyim nədir? Çox adamlar deyəsən bilmirlər diversifikasiya nə deməkdir. İndi onu bir dənə qısaca göstərim və anlayın artıq diversifikasiya nə deməkdir. Diversifikasiya, yəni balans, belə deyək də, hesabı balanslaşdırma kimi bir şey nəzərdə alaq. Tutaq ki, mən 10 dənə hansısa bir coin almışam, adını yazaq bura, Polkadot məsəl üçün almışam, demirəm minlə onu alım. Bu 10 dənə Polkadotu almışam 15 dollardan və buna cəmilikdə xərcləmişəm 10, vurulsun 15 eləyək, 150 dollar. Tamam, Sabasiyon Polkadot 5 dollara düşürsə, 5 dollara düşürsə və yaxud tutaq ki, 10 dollara düşürsə, mən yenə də məsəl üçün 10 dənə Polkadot, yəni imkanım buna çatır, 10 dənə Polkadot alıram və nəticədə nə olur? Mən sonradan aldığım 10 dənə Polkadota deyək, məsəl üçün, buradan bir dənə də kolum bərabə eləyək, məsəl üçün, tutaq ki, yazaq ki, yanvar ayında aldığım, bu da fevral ayında aldığım, məsəl üçün, və yaxud tutaq ki, sonra da mart ayında. Sabahsiyon görürəm ki, Polkadot düşüb 5 dollara, əla, pajalısıdır. 5 dolları alıram Polkadotu və məsəl üçün 10 dənə də alıram. Bu da eləyir 50 dollar. Cəmilikdə mən bunların hamısına paylamış, belə deyək də, xərcləmiş oluram 300 dollar. Mənim də əlimdə olur 30 dənə Polkadot. Məsəl üçün 30 dənə Polkadot cəmi. Bu mənim cəmi rəqəmimdir. Riskin diversifikasiyası buna deyirlər məhz ki, ehtiyat eləmək lazımdır. Mən indi bir coin üzərində göstərəm. Bu demək deyil ki, mən imindi bunu alıram həmişə. Yox, bununla paralel başqa bir şeydir. Məsəl üçün,
hansısa bir coin'i də alıram paralel olaraq. Yəni mən yəni də bir coin'a investisiya eləməyin tərəfdarı deyiləm. Və yaxud Bitcoin tərəfdarı deyiləm ki, o hamı Bitcoin'a. Tutaq ki Tron 10 dənə Tron nə bilim falan peşməkan. Tutaq ki qiyməti olsun nə bilim 0.5 sentdən, nə 0. tutaq ki 7 sentdən və 0. nə bilim 3 sentdən almışam. Belə deyək, belə bir şey. Yəni 51.45 dənə məsəl üçün Tron var. Belə bir şey deyim də, yəni bir neçə kriptovaluta. İndi gəlin qayıdaq bizim əsas bu məqama. Burada nə baş verir? Mən bu kriptolara aldığım, yəni düşdükcə aldığım coinlərə demirəm bu qədər fərq qoyasınız ki, iminli 2x fərq qoymağınız, yəni 15 dollar da alım, bir də 10 dollar da alım. Yox, o biraz çətin gələn rəqəmdir. Yəni 15 dollardan bir coinin 10 dollara düşməsi bu biraz çox vaxt aparan şeydir. 50%-ə yaxın düşüş kimi bir şey hesab olunur. Ola bilər ki 13 dollardan da ala bilərsən, 12 dollardan və yaxud 8 dollardan. Bunu mən sənə misal üçün göstərirəm ki, yəni nə deməkdir? Sabahsı gün əyənləri mənim 30 dənə Polkadotum cibimdə olduğu müddət bir Polkadotun qiyməti 10 dollara qayıdırsa, 10 dollara qayıdırsa nə baş verir bu zaman? Mən sıfıra çıxmış oluram. Yəni mən sıfırdayam artıq. Şo. Yəni mən nə qazancda deyiləm, nə də itkidə deyiləm. Amma halbuki mən 15 dollardan da Polkadot almışdım. Və mənim aşağıdan aldığım Polkadot, məsəl üçün deyirəm Polkadot, yəni necə Polkadot almayım ha? Mənim aşağıdan aldığım belədir, dot kriptovalyutası, mənim yuxarıda olan dot kriptovalyutalarının itkisini belə deyədə bir növ pakrvat elədi. Sabahsı gün Polkadot 11 dollara gələndə mən artıq xeyirdə olmuş oluram. Mən artıq xeyirdəyəm, mən artıq qazancdayım deməkdir bu. Yəni bax belə, riskin diversifikasiyası bu deməkdir ki, hansısa bir coin'i fərqi yoxdur. Mən məsəl üçün deməzdim ki, bütün pulu ancaq get hansısa bir dənə coin üzərində istifadə elə. Yox. Burada 5 coin də seçə bilərsən özünə. 6 dənə proyektin incələdiyin coinlər, proyektin incələdiyin, proyektin tanıdığın, ümumiyyətcə bir məlumat topladığın, auditoriyasına güvəndiyin proyektdir. İndi kiminsə məsəl üçün Litecoin xoşuna gələ bilər, kiminsə Tron xoşuna gələ bilər, kiminsə nə bilim Atom xoşuna gələ bilər, kiminsə Cardano xoşuna gələ bilər. Bu təbii ki hər kəsin özünün şəxsi işidir. Bunun artıq çünki o zaten orada itirəndə, qazananda özü olacaq nəticədə. Kriptovaluta bazarı, yəni piramida sistemi kimi getmir ki, məsəl üçün kimsə qazananda, məsəl üçün mən kimisə çağırım ki, gəl bura, sən bura pul qoy, o itirəndə mən qazanım və yaxud mən qazananda o itirsin. Belə bir şey yoxdur. Burada hərənin pulu və hərənin öz riskidir. Yəni mən bütün hallarda yəni xatırladıram ki, kriptovaluta ümumən götürəndə, Bitcoin ümumən götürəndə indiki vəziyyətdə balondur. Heç bir texnologiya deyil hal-hazırki vəziyyətdə. Yəni, çünki hal-hazırki vəziyyətdə kriptovaluta heç bir texnologiya kimi istifadə olunmur. Deyil, qardaş, konkret balondur. Bir texnologiyanın qiyməti o boyda fərq edə bilməz. Bir texnologiyanın qiyməti bu cürlə belə bir qrafik verə bilməz. Məsəl üçün, eyni aça bilərsiniz Samsung, Apple, yəni bu şirkətlərin, səhiblərin, onlar belə bir şey eləmir. Eləyir, cüzü düşür, 10%, 5% qalan peşməkan, amma bunu eləmir daha. Bu lap elə bil ki, belə soyqırımdır sözməsin mənasında. Yəni bu texnologiya olsaydı qiyməti belə bir hoqqa verməzdi. Verərdi 10% düşüş və yaxud 5% düşüş tutaq ki, də kvartal ərzində və yaxud il ərzində, yəni belə deyək də kvartal, yəni hər 3 aydan bir falan peşməkan və əgər kvartal ərzində 5% düşüş veribsə, növbəti kvartal ərzində heç olmasa 3% qalxış verər ki, bərpa olunmasın. Yəni yoxdur Bitcoin-də belə bir şey. Tap düşdü, tap qalxdı. Bilmirsən ki, nə baş verəcək. Və sabahsı gün əyənləri mən coin cüzdanımı doldurmuşamsa ucuz coinlərlə coinin qalxmağı mənə çox sərfəli gəlir. Hətta mən ilk coinimi 15 dollardan almağıma baxmayaraq mənim üçün 14 dollarda 14 dollara çatanda da bu artıq mənim üçün xeyirdə olmağım deməkdir. Riskin diversifikasiyası yəni buna deyilir. Yəni riskin balanslaşdırılması. Bax belə. Bütün hallarda da məsələn görərdim, yenə də deyirəm, xatırladıram dəfələrlə də demişəm, Bitcoin yuxarıda da olanda demişəm, aşağıda da olanda demişəm ki, kriptoya qoyacağınız pul elə bil ki, itirdiyiniz bir puldur. Qoydun, itirdin deməkdir. Yəni, budur. İtirmək istəmirsən, yaxın durma, qoyma, uzaq dur. Adın yadından çıxart bunun. Baxma, televizorda kimsə deyir Bitcoin falan, fikir vermə. O deyəndə ki, Bitcoin belə, Bitcoin belə, deyəndə ki, bu balondur. Bu Ponzi sxemadır və yaxud piramidadır. Nə bilim, nə istəyirsən sizdir. Yəni, zatən, yəni sənin ona nəsə ad qoyub qoymamağın heç kimin belə deyəndə nə xeyir, nə də ziyanına deyil. Yəni, sadəcə olaraq özün üçün danışırsan orada və təbii ki, özün üçün qərarlar verirsən. Necə ki, kriptoda itirəndə də sən özün itirirsən, qazananda da sən özün itirirsən. Burada fikir versəniz, görsünüz, xırda balaca akullalar belə part-part alışlar edirlər, belə görsünüz. Burada var bəzi abiyomlar alışlar edirlər. Yəqin ki, kimlərsə uzun müddətli hold üçün alışlar edə bilər, mümkündür.
Bax belə, belə ayrı nəsə, kimsə nəsə istəyirsə əlavə eləmək desin. Mən də hələ ki CoinGecko-nu açaq, ümumiyyətlə altcoin-lərin vəziyyətinə baxaq. Kimsə nəsə əlavə eləmək istəyirsə buyursun. Yoxsa əlavəniz, mən davam eləyəcəm. Market cap, market cap çox belə bərbad vəziyyətdədir. 1.2 trilyondur. Yəni 1.2 trilyon bildiyiniz kimi, yəni ən yuxarıda olanda Bitcoin market cap-ı 3 trilyon dollar pula çatırdı. Market cap-ın nə dərəcədə, bax bu rəqəmin nə dərəcədə düzgün olub olmadığı mənim üçün sual altında qalır hələ də. Çünki burada bir məsələ var. Market cap hesablanır nəyə əsasən? Bitcoin-in belə deyək, qiyməti, kriptoların qiyməti. Bir məsələ var ki, Bitcoin-in sayı söhbəti var. Bitcoin-in hal-hazırda 19 milyon dənədir, yəni 19 milyon dənədir Bitcoin, yəni də Excel-ə qaydırıq. Yaxşı çox vaxt Excel-ə öyrənmişəm, həqiqətən xeyirli şeydir. 19 belə deyək də milyon Bitcoin var. Amma sizi əmin edeyim ki, bu 19 milyon Bitcoin-in bəlkə də deyərdim ki, 9 milyona yaxını belə deyək də sayı deyək. Bunlar bəlkə də 100 dollardan aşağı qiymətlə alınan Bitcoin-lərdir. Başa düşürsünüz? Market kapitallaşma nəyə əsasən? Bitcoin-in market kapitallaşması hal-hazırda nəyə əsasən bildirilir? Ona əsasən ki, mövcud olan qiymət vurulur mövcud olan saya və kapitallaşma çıxır 551 milyard dollar. Amma məsələ orasındadır. Burada olan 19 milyon Bitcoin-in hamısı 28 minə, 20 minə, 15 minə, 10 minə alınmış Bitcoin-lər deyil axı. Bax, məsələ orasındadır. Yəni, Bitcoin 5 ildir ki, belə deyək də inkişafa başlayıb, əsasən irəliləməyə başlayıb, yaxşı qiymət götürməyə başlayıb. 5 il ərzində də Bitcoin-in sayı, sərf eləmirəmsə, hələ dediyim rəqəmə qədər, bəlkə də 9 milyon yox, 10 milyona yaxın Bitcoin artıq dövriyyədə idi. Hansılar ki, heç nisiyə mining olunmuşdu, hansılar ki, heç nisiyə alınmışdı. Yəni, nəzərə alsaq ki, bu Bitcoin-lərin arasında elə Bitcoin var ki, onlar 1 dollara da alınıb, 5 sentə də alınıb, 10 sentə də alınıb, nə bilim, 50 dollara da alınıb. Kapitallaşma sözün əsl mənasında inandırıcı bir rəqəm kimi görünmür şəxsən mənə. Yəni, siz özünüz bir dənə fikirləşin məntiqlə ki, yəni, bu Bitcoin-in sayıdır. Kapitallaşma odur ki, qiymət vurulsun Bitcoin-in sayı bərabər kapitallaşma. Necə? Əgər burada olan Bitcoin-lərin demək olar ki, 50%-i 100 dollardan aşağı və yaxud hətta yəni 200 dollar və yaxud 300 dollardan aşağı qiymətlə alınmış Bitcoin-lərdir. Necə olur ki, bu qədər kapitallaşma ola bilir? Yəni, mənə elə gəlir ki, bu qədər pul yoxdur burada. Sırf ona görə də Bitcoin belə oynaqdır, Bitcoin belə hən deyən kimi, nə bilim, dünyada bir pırt olan kimi düşür. Çünki real olaraq bu boyda məbləği, belə deyək də, belə qısa müddətdə satmaq, əritmək, çıxartmaq, daxilləmək falan peşməkan, bu biraz belə, nə bilim, çətin görünən bir şeydir, qlobal bir problemlərdən biridir və mənə gəlir ki, Bitcoin və ümumiyyətlə, marketin kapitallaşması biraz çox şişirdilmişdir, həddindən artıq çox şişirdilmişdir və reallığa uyğun gəlmir. Reallığa uyğun gəlmir. Nəzərə alsaq ki, yəni biz siz burada belə riyazi tərəfdən mən hesablayanda həqiqətən də mənim beynimə sığmır. Mən bilməm nə dərəcədə sizə çatdıra biləcəm bunu. Nəzərə alsaq ki, məsəl üçün biz 9 milyon Bitcoin-in 100 dollardan aldığını iddia eləyirik. Düzdür. Bunun 5 milyonunu məsəl üçün sıfırlar çox yazmamışam. 5 milyonunu eləyək 4000 dollar və ondan aşağı alış eləyək. Düzdür mü? Bundan aşağı alış eləyək və yaxud 4 milyon dollar və aşağı. Və yerdə qalan nə qədər qalırsa, məsəl üçün 4 milyonlu da deyək ki, tutaq ki, 60, nə bilim, 8 min dollardan aşağı alınan bitcoinlər kimi qələmə verək. Əslində elə deyil. Aşağı da təbii ki, 68-dən 4 minə kimi deyək, dollara kimi. Mənə maraqlı məqam odur ki, hal-hazır ki, kapitallaşma bu 4 milyon bitcoinə qoyulan pulların kapitallaşmasıdır. Yoxsa 5 daha öncə 4 min dollara canlanan bitcoinlər və yaxud daha ən ucuz. Yəni, biz siz necə? Söz nəsə mənasında, yəni uyğunçuluq gəlmir biraz. Amma bu ciddi bir şeydə dəyişmir. Yəni, bu rəqəm biz sadəcə olaraq, bizə zaten lazım olan nədir? Bizə ya rəqəm azalsın, ya da rəqəm çoxalsın ki, qazancımızı əldə eləyək. Bizə fərq yoxdur, orada nə pul var, nə pul yoxdur. Amma belə ümumən götürəndə
deyiləndə ki, Bitcoin belədir, mərkəziyyətsiz idarə olunmaz, nə bilim, hər şey düzdür Bitcoin'da. Yox, əslində hər şey düz deyil orada. Yəni, bu rəqəmlərə baxsaq, hər şeyin düz olmadığını görə bilirik. Yəni, real olaraq hər şey elə də yaxşı getmir. Və Bitcoin texnologiya deyil. Hal-hazırdır, hal-hazırki vəziyyətli texnologiya deyil. Düzdür, anonimlik söhbəti var. Amma anonimlik söhbəti də bir yerəcəm. Məsəl üçün, anonim bir Bitcoin-i sən birjaya salanda o anonimliyin itirir. Çünki birjada, bir sizə bir dəqiqə, ən kurupni birja Binance birjasıdır. Binance birjası da KYC sistemini irəli sürdü. Artıq pasportun olmalı ki, oradan qeydiyyat keçirsən. Sən anonim adı ilə sənə gələn Bitcoin-i sən Binance-a salanda, Binance zaten görür ki, anonim Bitcoin girdi sənə. Belə deyədi, hesabı var. Və nəticədə nə olur? Yəni, anonimlik itir orada. Axı, məlum məsələdir, pul kimə gəldi. Yəni, ona görə də anonimlik söhbəti artıq burada bir növ öz qüvvəsini itirmiş sayılır. Düzdür, bəzi exchange saytlar var, harada ki, artıq login, parol falan peşməkan lazım deyil. Oralarda da sən dəyişə bilərsən, məsəl üçün, krupli investorlar gedir söhbət, indi bizdən yox. Oralarda sən dəyişə biləcəksən, bir bitcoin, iki bitcoin. Amma elə insanlar var ki, məsəl üçün, anonim şəkildə qalmaq istəyən və 200-300 və yaxud 1000-dən yuxarı bitcoini olan. Bunlar həmin exchange-lərdə girib nəsə dəyişə bilməyəcəklər, çünki orada likvid bəs eləməyəcək ki, onun bitcoinlərini dəyişsin. Yəni, o da ki, məsəl üçün, ola bilər ki, 2 bitcoin ona bəs eləmir, 3 bitcoin özünə boeing almaq istəyir, istəyir ki, 50 dənə bitcoin dəyişib özünə boeing alsın və yaxud neynəsin, yəni krupni investordan gedir söhbət. Bu halda o məcburdur ki, anonimliyi itirsin, hansısa bir birjadan istifadə eləsin. Çünki likvidlər, likvid real olaraq birjaların əlindədir. Binance-dir, Coinbase-dir, belə birjaların əlindədir kriptovaluta, ümumiyyətcə likvidi, əsas pul. Ona görə də burada anonimlikdən ucaya hansısa bir söhbət gedə bilmir. Çünki zaten Bitcoin blockchain-i izlənilən blockchain-dir. Yəni zaten sən belə deyək də Bitcoin-də hansısa bir transaksiyanı izləyə bilirsən. Birjada təbii ki, hansısa bir ödəmə gəlirsən ona, yəni o belə deyək də həmin hesabın anonimliyi pozur. Çünki artıq birja sənin pasport məlumatlarını bilir. Bax belə. Ona görə də yəni texnologiyanı qoyduq bir qırağa. Texnologiya məlum məsələdir ki, hələ ki yoxdur. Anonimlik də tam olaraq yoxdur demək olar. Xırdabala məbləğlər üçün ola bilər, hardasa gedirsən, mikşerdən falan keçirdirsən, amma yəni də bekara söhbətlərdir, çünki bəzi artıq servislər var ki, mikşerdən keçən bitcoinləri də izləyə bilirlər. Ona görə də anonimlik sual altındadır, yəni anonimlik yoxdur vəziyyətində deyər. Belə ümumiyyətcə altcoinlərin vəziyyətinə baxanda Ethereum haddini artıq çox bahadır hal-hazır ki, vəziyyətdə, yəni cücdü dump yeməyib, elə dump, yəni üzə aşağı elə də cücdü getməyib. BNB həmçinin hələ ki güclü aşağı getməyib. XRP-nin vəziyyəti çox onsuz acınacaqlıdır. Yəni o əvvəldən acınacaqlı idi, indi də acınacaqlıdır. Cardano düşür hal-hazırda, amma mən buna girməzdim, çünki Cardano vaxtında babat pump yedi. Yəni bax gördüyünüz bu 2 dollara kimi baxıb bu barəfə. Yəni Cardano-nun pump yeməzdən əvvəlki qiyməti 14 sent belə 10 sent, 5 sent arası fırlanırdı. Yəni ən belə maksimum götürsək 35 sent falan ha. Bəlkə də 35 sentə gəlsə giriş nöqtəsi kimi dəyərləndirmək olur. Amma belə pumpdan qabaq. Yəni, hal-hazır ki, vəziyyətdə siz əynlər hansısa bir altcoin-i almaq istəyirsinizsə, onun pumpdan qabaqçı qiymətinə baxın, görək vəziyyət nə yerdə olub. Çünki bu balon bir manipulyasiya idi. Şişdi, partladı, kimsə uddu, kimsə uduzdu. Yəni, bu gördüyünüz bu ərəfə, bu bir balon idi. Baxın, görürsünüz necə də səliqəli şəkildə həmin balonun belə deyək də bir növ fısı yatır. Ola biləcək ki, necə ki, bax, burada görürük biz bu qrafiki. Bu balondan sonra biz hələ uzun müddət, yəni bu yolu gedəcəyik. Ola bilər ki, bir ildə çəkə bilər, iki ildə, üç ildə çəkə bilər ki, bunu gedə biləcəyik. İndi bütün hallarda orada götürmək olar deadline nöqtə kimi Bitcoin halvingi 2024-cü il, bəlkə onda nəsə baş verə bilər. Amma ən pis vəziyyətdə, yəni biz artıq bunu nəzərdə almalıq. Yəni, bizim ən pis ssenarimiz odur ki, hal-hazırda alacağımız hər hansısa bir altcoinlər üzərində, məsəl üçün, elə A-dan özünü götürəm, çünki babat pump yedi o. Yəni, ən pis ssenarimiz odur ki, yəni 3-4 illik ssenarimiz, yəni bugünkü gündə yəni Cardano və yaxud eyni pumpı yemiş hansısa bir coinə yatım edirdiksə, ən pis ssenarimizi artıq götürməliyik həmin nöqtən ki, yəni, çünki, baxın, sözün əsli mənasında burada bir növ
məqsədə uyğunluq var biraz. Yəni gördüyümüz bu balon artıq partlayır. Bu balondan sonra nə ola bilər? Biz bu diapazonda necə qalmışdıqsa, məsəl üçün, eyni diapazondan 5-10% yuxarılarda sağa hərəkət edə bilərik bir neçə müddət. Bu ola bilər ki, bir ildə olsun, 2 ildə, amma mən məsəl üçün, bugünkü də coin alanda, yəni bu ərəfəni ən azı il yarım, 2 il götürürəm özüm üçün ki, yəni il yarım, 2 il, yəni aldığın bir şeydən heç nə gözləmə, at qalsın, yaddan çıxart. Necə ki, mən məsəl üçün, pumpdan qabaq bəzi coinlərim var ki, pumpdan, yəni bax, bu gördüyünüz bu ümumi global pumpdan qabaq haradasa yadımdan çıxmışdı, 5 dollar, 10 dollar, pump vaxtı girdim, gördüm, biri olub 400 dollar, biri 300 dollar, eyni hal. Yəni də mən bu üçün dənə coin alıramsa, düşdükcə alıramsa bazar, ümidim odur ki, gələcəksində ola bilər ki, məsəl üçün, artıq yeni pullar qazananda, hansısa bir, nə bilim, saytlardan, reklamdan falan peşməkən, məsə haradasa pul qazandıqca, burada yatırım etdiklərim artıq yadımdan çıxar, cüzdan, yəni həqiqətən də var ucaya. İndidən ucaya bəzi cüzdanlar var ki, belə deyək də, oyuncu sözünü heç hələ tapıb çıxardamamışım evdən ki, haradadır. İçində bir miqdar pul var. Amma yaxşıdır, bəlkə daha sansa çıxacaq qabağıma. Yəni, çünki mən biləm ki, oyuncu sözü itirən adam deyiləm, harasa qoymuşam 100%, amma sansa çıxacaq. Yəni, bu ərəfə, buranı biz gözləməliyik. Buranı biz gözləməliyik, yəni bu ərəfəni biz bəlkə də yiyəcəyik, görəcəyik bu ərəfəni. Ona görə də Bitcoin ilə qısa zamanlarda gəlir gözləmək və Bitcoin'in 100 min alacağını ümidlənmək hələ ki tezdir. Bitcoin özü isə, əgər Cardano'ya verdiyimiz qrafiki çəksək, Bitcoin'in özünün isə balonu hardasa başlayıb, bax bu ərəfələrdən 16 min, 14 minlərdən başlayıb bu balon şişməyə, bu ərəfədə şişməyə. Çünki neçə müddət idi Bitcoin, bax bu yolu gedirdi. Bugünkü də gəlir neyir, belə bir pump edir, 2 il, 3 il, 2 il, görürsünüz, 2 ilə yaxın. Pump sezonu, yəni ay belə deyək də ay sezonu deyildi onu. Mən onların hamısı buğa sezonunda üzü yuxarı. Neçə vaxtı buğa sezonu idi, hər kəs qazanırdı, hamının üzü gülürdü. Hamı deyirdi, əla Bitcoin zordur, superdir, inanmaq olar, güvənmək olar. Alaq, qazanaq, partladaq, hamı qazanırdı, hər şey əlaydı. Bugünkü gündə isə elə deyil. Bugünkü gündə isə yəni bu ssenari keçmir. Yəni gördüyümüz bu buğa sezonunun senarisi keçmir. Ay sezonundayıq, ay sezonuna konkret olaraq girmişik. Mən hətta deyərdim ki, əgər bu videoya kimsə baxanda Bitcoin'in adını hələ hindi eşidibsə, o vaxtı xoşbəxt adamdır, günahsız bir adamdır, ümumən təmiz bir adamdır. Çünki, belə deyək də, yəni bir neçə müddət sonra Bitcoin aşağı düşsə, o artıq Bitcoin'in dibində olmuş bir adam olacaq və ola bilər ki, oradan çaşar harca, 100 dollara, yaxud 50 dollara nə salar, yəni deyirəm, yatırım məsləhəti deyil. Əgər yadından çıxar qalar haradasa, Bitcoin açansı partladanda yəni babat pul qazanmış ola bilə. Yəni bu ərəfələrdə məsəl üçün kimlər kriptoya girmişdirsə, onlar bu ərəfələrdə qazancda olmuş adamlar kimi hesab olunur. Əlavələriniz varsa deyin, çünki mən çox danışıram və boğazım ağrıyır sonra. Kömək eləmirsiniz. Axşamınız xeyir, necəsiniz? Cənslər, yaxşıdır. Ayda söhbətin dəsən ortasından girdim, arxasından girdim, bilmirəm, yenə girdim. Rüsayən, o birca coinlarına nə danışdın, nə danışmadın, nə məsləhət görsən gənclərə, köhnələrə? Birca coinlərə, birca. Bildiyimiz bircaların coinləri. Burada birinci ən xoş gedəni BNB-dir. Götürək onu, məsələn. Varımda ondan, 1500 dollarıq varımda, 5 dənə dəfədir. 1500 dollarlıq, elə bil ki 1500 dollarlıq deməyək, 500 dollarlıq. İndi BNB olmuşam əvəzinə 5 dənə. İndi qulaq as, qardaşım, indi elə bil ki belə deyək də sənə. Sənə elə gəlir ki 1500 dollarlıq varımda. Əslində 500 dollarlıq varımda. 5 dənə varımda cəmin. 5 dənə varımda da nədir? 500 dollarlıq varımda. 500 dollarlıq. Sən o 5 BNB-ni alanda, 1500 sonra qoyanda, yəni sən özündə güvən yaranmamalıdır ki, o 1500-i var. Sən o qayında öcə deməliydin, mən 500 dollarlıq bir BNB-im var. Sən düşük götürməliydin. 1430 qoymuşam, 70-ini çıxartmışam skalpına. Naxadı, profit nəqdəşdirirəm. Yerdə qalan ücə şeydir. 1430 qalıb. Onu da bir dənə sıfıra çıxsam, yaxşıdır. Belə, ən xoccadan birjalar hansılardır? Mən bilən Gate.io-dur binasından sonra. Biraz boylu meyni. OKX necədir? OKX-in vəziyyəti necədir? Bu boyda şey deyil, bu şey nədir? Almanya'da stadionu şey eləyən, Kroll falan. Kroll'dan ağlı nə kəsir ismət? Kronos'da Kroll. Bunun bircası var da, hə? Nasıl bircana işləyirdi bu? Kroll'un özünü də sən var. Crypto.com.
Crypto.com'du da Chrome. Ha. Qiyməti baxaq da bir dənə. Ümumiyyətcə belə buradan elə qrafiklə baxaq. O, həqiqətən də, həqiqətən də. Yaxşı yerdir. Həqiqətən. Mən bir çünki sanki bir tam yəni qayıdıb da öz yerinə. Ha, sonra SafePal. Məsəl üçün. SafePal əsasən cüzdan idi. Ha, 34 sent. Necədir sənin üçün? Məncə pulsuz. SafePal'ın çox güclü keçmişi olmasa da, yəni bilirsən bax burada əsas sanmağa heç nə yoxdur. Biz bunun həqiqətən də real qiymət say nə qədərdir ümumiyyətcə bunun 500 milyon. 500 milyon. Ha. Plus da Airdrop para görə verir axı, o da var. Oyda market kapı baxsan 37 milyon dollar market kapı qalıb ya. Ha, bu heç nə yoxa çıxır bu. Bu yəni yoxdur görə belə bir şey. Ona bir daha bilsə bu bilsən nə edəcəksən? Mən nə bilsən nə maraqlıdır. Əlbəttə odur ki bu proyektlər yaşayacaq mı? Bir Bitcoin düşüb o aylarla qalacaq. Bu proyektlər görən yaşaya biləcək. Bir kimi o istifadə olunanda məncə gedər. Onsuz da o alıb saxlayacaqlar da. Ledger sayına görə alıb saxlayırlar məcburdur. Dövriyyədən avtomatik çıxır. Çörəkdir. Bununla işimiz yoxdur. Bu xətrinlə dəyəm. Bu çörəkdir mi? Deyirsən bu çörək verir də. Çörək deyirəm, deyirəm bununla işimiz yoxdur, günahdır. Hər. Bunun elə airdropları nə edirsən, dəyər o SafePal. Harada verir? Harada verir ki, airdropu? Özündə airdropu. Bir dənə də ledger alırsan. Ayda bir dəfə, iki dəfə, iki ayda bir dəfə airdrop keçirdir. 10 min, 5 min, 3 min, nə bilim, 50 min adam arasında. 100 dənə varınsa balansda, vəsə qoşula bilirsən. Elə bil, XRP necə ki, 20 dənə hər transferdə birinci valetdə şey eləyir. Ha, bildim, bildim. Dondurur. Bu da elə bil, 100 dənə saxlayırsan, sənə airdrop verir. Bir başqa versiyasıdır. Amma sxem olaraq eynidir, hold edirsən, qazana bilərsən. Plusdakı cüzdan da, yəni, deyirsən. Məntiqə başa düşdüm. Məncə SafePal bir neçə bitəndən sonra almaq olacaq. 500 milyon dənədir, minimumda 100 dənədən götürsən, elə bil 5 milyon dənə kaşlok şey olsa, satılsa, avtomatik coin sıfırlanır, coin qalmır balansda. Hədə 1 dollardan, indi 500 milyon, 108 milyonu var da burada. Onu demirəm, yox, onu demirəm, elə ledger deyirəm, 5 milyon dənə ledger satılsa, kaşloku. Elə bilginən ki, airdrop üçün alanlar olsa dövriyədə ümumiyyətlə qalmır. Onda görə onun qiyməti harı qalxa bilər. Bir də təsəvvürlə ki, indi bu qiymət sayı artırsalar görəcək. Sayı bilmək, sayı mən... Yəqin ki, max supply var da, 500 milyon max supply yox, var. Yox, yox, İsmət, onu demirəm. İndi hal-hazırda airdrop üçün öz adi cüzdanında 300 dənə saxlamalısan, aparat cüzdanında 100 dənə saxlamalısan. Deyirəm, bununsa, yəni qiymət düşüb axı, elə bil ki, indi 35 dollara 100 dənə düşür də. Amma bunu biraz artırsalar, 200-300 dənə yəsələr, onda var bir şey olacaq. Proqramın özündə də 300 dənə saxlamaq olar, hə? Proqramda 300 dənə saxlayırsan, aparatın özündə 100 dənə saxlayırsan. BNB-nin də qiyməti elə qalxdı da, BNB nə idi ki, 30 dollar, 40 dollar belə bir şey idi. O şeylərə görə, adın sən, launchpadlara görə qalxdı da BNB-nin qiyməti. SafePal hazırda launchpad eləmir axı mən bilən. SafePal launchpad eləmir, airdrop edir, nə fərqi var? Aba, Gateon'un tokeni fikir versən mi? Çox samballı qalıb, ha, çox ha. Qəşək də qiymət istəyirlər, el istələnməyə. Bunlar? Ha. Muxaca 130 min, Qcoin 300 min, Gate də biraz ondan yuxarı. Ha. 300 min nə deməkdir? O EZT-i göndərirsən adminə ki, sən canım, mənim coinim var. Qaqa, bunlar hamısı trashdır. Yəni sən bilirsən ki, Okos Binance-a girəcək. Mən o mən açıq o məsələni fikirləşdim. Okos Binance-a girməkdənsə o Binance-a ki, xərcləyəcəyi pul var. O elə investorlar paylasa, elə ki, hamının araşıq da olur da. Ən nə paylasa. Ondan sonra ən yaxşı paylaş avantın pulunda neysə Binance-a əziyyət çəkir. Heç Binance-a qəbul etmir. İsmət, Vcoins Nəteriya ilə İsmət, o türklərin. Bilirəm, hə, təzə piramida. Dəhşət onun burada çıxıb e, şeyə də çıxıb e, bu. Bura elə bir də istəyirsən bir də burada bir də buna o şey, hanı Vcoins, nə tapa bilmədim axı. Coins.
Nə bilim, türkülərin 3-cü liqa, 2-ci liqa futbol komandasını göy bu koyun yaradırlar. Budur, budur, budur. Olmalı, desin, telefonla baxıram. Vıcısdır, vıcısı. Deyək, baxıram. Hə də budur, elə yerbəcə şəkil W bölüsdə olmalıdır. Burada nəmlə şəkil edirsin. Can baxaq. Koyun maçı kapa girib. Bu, bu, gördüyün bu. Piramida koyunu oxşuyur olmalı. Vcoins.com'da. Odur, hə, asalba budur. Budur, budur, budur. B2B, B2B yazıda girib, hə? Hə, oraya 40 min, 50 min verirsən, onu istəyir, o heç. Ha, əzin şey də, belə, öz növmət eləmən bircalarda var. Türkçülərin şeylərini verib çıxmasın. Vcoins 1000 dollarla da. Tutaq ki, Erzurum sporun şeyini bıraxacaq, mən coin'ını bıraxacaq. Bəs onda şey nə lazım? Chiliz nə şey lazımdır onda? Hədə indi bu da Chiliz göy rəqib yaradır öz aləmində. Azərbaycan zat da seyiriblər, buna bax, Azərbaycan da yemək. Burada bu 28-də şey var, Dünya World Business Center. Orada otururlar, nə bilim, seminar falan eləyirlər, 305 manat verirlər, içəridə otaq götürürlər, 2-3 dənə. Məhəmməd, orada piramida yeri də. Orada bir az qala bir 10 ildir piramidalar gəlir otururdu. Oradır, bir jalət oradır, nə bilim, bir iki dənə yerlər var. Ya jalət, ha. Orada yazılır ki, bax, yazır, in the system you can staking Bitcoin 30 day and 70 day da. Yəni ki, 30 gündən 70 günəcən staking eləyə bilərsən. 30 günün rewardsı 25% də, belə deyir, belə bir şey. Adam tanıyıram ki, bununla burada elə bilirsən, o kursda necə mərhələ qazanırsan, şey edirdin, necə, nə bilim, orada şey müdür olurdun. Hə, uşaq tanıyıram, Antalya istirahətə gedibdir burdan. Antalya istirahətə nə qədər pul lazımdır ki? Belə deyək də, buranın... Antalya istirahətə lazımdır. O kimdirsə, kimsə babat pul qoyur, babat pul gətirib bura ona görə. Hə də, indi sən fikirləş... Ponzidir, yəni bu ponzidir, yüzdəyir. Milyon faiz. Yüzdəyir. %100 fondidir. Niyə? Çünki aylıq 25% həddindən artıq çoxdur. Aylıq ha ki, illik də yox, aylıq. CEO-nun şəklinə bax, CEO-nun bir dənə diqqətlə bax ona. Bu da CEO. Hə, sağda, soldakı. Soldakı. Konkret sən maklercat deyək, nəsən maklercat deyək. Yusuf sən necə eşitib ki, kriptovalutada eşitib babat pulda qalmaq maklercat deyək. Belə makler sifəti var da, bildin necə, kirayə zadə ev verir, sağıqdıq zadə ev verənlə var, makler. O odur qanlı. Sağıqdıq. Eşitli kriptovalutada. Eşitli kriptovalutada pulu var. Bir proqramı istəyib, gəldiyi bəlkə bir dənə belə bir dənə şey saytı yazaq. Mən çıxıb danışırsam, hamiyyəcə, hər şey bombadır da. Bildin necə. Bu məhlədə tanıyırlar bunu. Məhlədə şey inanan yoxdur da buna. Yəni, bilirlər ki, maşın yıxın dalaqdır. Amma bu məhlədə heç kimə, yəni, belə deyə də, tanıyırlar, deyəmə, fırıldaqçı şeydir, ona inanma. Məsələn, məhlədə kiməsi təşkil edirsə, gəl filan yerə gir, deyəcələ fırıldaqçı. Bu görüşü məhlədə getmir, bundan evzat götürən yoxdur da. Qlaballaşıb da bu. Sən, rayondan bayrısın qayıtda köçən kimi də tanımayan yerə gəldin, indi bunlar deyiləmə. Yəni, bildiyimiz bir səhifədir də burada, hə? Yəni, bildiyimiz bir səhifədir, so, home, blog, burada qazanmaq yeri haradadır? Nə bilim. Millətli nətər yığıblar. Bax, sonra mən axtab tapırlar. Bax, deyirəm, makləri oxşuyur zəl, saatlıq evzatı. Bax, axtab tapacaq o mənə. Dizə sən məhkəmi verəm. Bu təzələ ki, coin yaradan da bu smart kontraktı zadı yaza bilən adama deyir ki, gəl sənə at yalındakı sot torpağı verəcəm mənə bir dənə belə proyekt yaradan. Hə, burada nədir məhcə? Həcm zadı nədir? Hə, məcələm mi? 798 bitcoinlıq həcim nədir? Hə, bu Ethereum da. Ebrahim partlamış Ethereum imiş. Nədə o adı? Bıcısı. Başı bir dəli olmuşdu. O nədir? Anı yoxdur ki burada bu coin. Anı. Bıcısı. Bitcoin. Hansı eşləşmədədir bu? Defaydadır. Yox. Yoxdur axı burada qaqa bu. Tana, nətər listə oldun bu bura? Fake-dir onda bu, hə? O, fake deyib onda, qaqa fake deyib onda. Nə bilirdin sabahın xeyr? Oy, da, nə pis Allah. Mənə gəlir ki, mənə gəlir ki, inan burada bir ağıllı adam varsa yoxlayıb yəqin ki, ümid eləm, ümid eləm, ümid eləm.
Çünki görsən P2P, B2B'de var mı? Yox diye, mən elə bildim orada var, dedim cəhənnəm. Bu nədir? Nomix'de elə, burada Nomix'de o kost da şeydir, 50-60 dollar qiymətidir. Wait. Düşüb ki, ölüb ki, bu batı be bu piramidaç. Hələ cəmaatı şiriyə gətirirlər, hələ nə deyirsən, adın qoyublar ki, Bitcoin düşübdür, bütün hər şeyin qiyməti düşübdür. Yox, indi mən qınamıram açığı, indi bax, burada bu... Lunanın təsiri var deyirsən, hə buna da? Luna ağında cəldirlər bunu yəqin. Okos söhbətlərinə mən fikir verirəm bu Okos fırıldağına da. Orada təzə tema var. Yazır ki, 4 dəfə əməliyyatı qalıb. Mən inansam, 6-7 ildir kriptovalutoyam. Bu 4 dəfə əməliyyatının nə olduğunu yəni eşitməmişəm, qardaş, bilmirəm. Bu adamlar hansı paralel kainatda işləyirlər, harada işləyirlər. Canlımızın axırın piramidalarla bağlayarıq. Onsa zaten yani informativ video olacaq da. Bu nədir? Bak, bu nədir qardaş? Bu nə informasiyadır? Bu nədir ki? Hanı koyun maşı? Availabla son. 3 dekabrda paylaşılan şey deyə bu. 2021-ci. Hanı? Hələ də buna inananlar var. İnanasa, mənə çatmayan odur ki. Buna inananlar var. Deyir, ümit sonda ölür də. Adam pul qoyub. İndi razılaşa bilmir ki, bunun pulu batıbdır da. Deyir, yox, el istələnəcəyim falan. Nə deyəsən? Bak, görsən, piramida da bir kıçı üstə qalıb. Görsən, bak. Şəkildə görünürlər. Hə, bu Nomix beçara şeydir. Bura, mənə gəlir ki, bura beçara şeydir. Bu nədir? Birjadır. Bu birjada deyil, axı. Nədir bu? Bu, buranı bir dəfə görürəm. Harada adsız, yersiz yerlər var. Bu piramidalar ancaq olan adından istifadə edir. Adını qoymuşsan ki, traderəm, belə başım çıxır blockchain ilə. Görürsən, cəmaat nə təbii. Mən nə bilirəm ki, bunlar kəllədirlər. Mən nə bilirəm. Burada bizim bu şey Okos, Okos da burada olmalıdır məncə. Yox, Kokos çıxdı. Aparacaqlar sadəcə. Nə bilim, qardaş, bu bekərə şeydir. Biz qardaş, kriptolar. İtiririksə, çoxumuzda pulumuzu normal bir şeydə itirərdik. Yəni, deyə bilər ki, falan, kripto da itirmişəm. Piramida da yox. Məncə, kro partlayış şey eləyəcək. Safeball partlayış şey eləyəcək. BNB Bitcoinin növbəti sezonuna, hə. Bir də Bitcoinin növbəti sezonuna, hə. Ölü vay bir şalardan nə olsa. Amma perspektivi ola bilən. Onlardan yapışmaq lazımdır. Bircə coinlərindən. Kro binasla var da, düzdür mü? Səsim gəlir. Gəlir. Salam əleyküm, axşamınız xeyir. Salam Qafqaz, salam. What does perfect even mean? Is there even such a thing? Can we switch up all the rules and imagine a utopia? Darling, I'm just so fed up with these expectations. They keep weighing me down. My heart is begging me to get the hell out of my head. I'm gonna live inside the upside down. Bilər.
toplu şəkildə sata bilər. Binasında limit var da, saat başı, gün başı neçə dənə əməliyyat eləyə bilərsən. Aşağıdır, nə neçə dənə, yoxsa nə qədər həcmdə? Həcmdən əlavə dənə də şey var orada. Ki, sən bir ara proqramda qoşmuşdun, bot avtomatik şey edirdi. Botların qabığını alsın deyin, orada belə bir dənə funksiya var ki, saat başı, nə bilim, dəqiqə başı, gün başı limit qoyub da, hər əsindən fərqdir ki, tutaq ki, sən... O da alınmır axı, bilirsənmi niyə, bu skalper eləyənlər onda neynəsin, binasında eləməsin skalpingi. Hədə bu, skalpin qabağını almaqdan ötürü ki, real kütlə olsun da, kimsə botla girib səhərdəki pulu çeynəməsin. Amma skalp işləyir axı faktindir, hindi işləyir axı skalp. Bildim də, indi skalpın orada dəqiq yadımda qalmayıb da, neçə dənə limitlə qoşursan, məsələn, sən saniyədə neçə dənə, tutaq ki, limit buraxıb. Yox, orada bir dənə söhbət var. Sən skalpın, məsələn, indi 20 dənə, onda keçir. 20 dənə, 20 dənə gözləyən order qoya bilirsən, bildiyin necə? Hə, ayso. Plus da, o, əgər sən satış baskısı gətirirsənsə, sənə qoyduğun qiymətdən avtomatik hamısı almır da, aşağıda da orderlər olaraq, sən həmin orderi aşağıda orada marketlə satırsan da, sən marketlə alıbdı, o marketlə alırsa, elə də, o 3000-i sata bilirsə də o limit oldu olmadı, nə mənası var? Yox, belə deyək də, bazar qiyməti bu dəqiqə 26000-isə, tutaq ki, 25-ə order tutulub, birbaşa toplu şey eləyə bilirdi, sata bilirdi onu. Dedin necə, məsələn, orada stakan çıxdı şey var da, 0-1 sent, 1000-də 1 sent, 1 dollar, 5 dollar, 10 dollar sırları artıra-artıra gedir. Məsələn, 100-dəyə qoyur, 100 etap şey edir. Qiyməti hədə o, baxın, görüm nə qədər şey var, alış əmri var. Stakana tulur, elə ata bilər dərini ilə. Hədə gücü, ən o gücün hesablayır. O hesablayır ki, məsəl üçün, görür ki, 27000-də qıra bilər, 26000-də qıra bilər. Stakana baxır. Görür ki, qıra bilərsə, o riski eləyir də, bildin, başa düşdüm nə deyirsən sən. Də, bu görünür, Binance proqramı, deyəm, asıb görünəcəyim ekranda bu. Desən, görünür. Gör, bir nəfər Bitcoin-i 30000-dən 29000-ə çəkə bilirsə, dəyə nə deməli, istəsələr əllərində də. Qrup nə məbləqdən asılıdır, qrup nə məbləqdən asılıdır. Əlində olandan sonra niyə də çəkənməsin? Elə bil ki, sanki, bax, belə deyədir, stakanı belə bir vəziyyətdə görürsən. Bu adam açır stakanı, böyüdür deyək. Qoyur, məsəl üçün, baxır ki, 29150-də, məsəl üçün, görürsünüz, böyük bir məbləq yox. Bax, burada, sən dediyin əməliyyatdan bu dəqiqə Bitcoin-i 26000-dən aşağıda sala bilərlər. Çünki 26000-ə cən heç 300-dən Bitcoin yoxdur cəmirlikdə. Bildiyin necə? O, 100, o qiymətə kimi, görürsən, burada göstərilir, yəni 100. Deməli, deyim sənə, bax. Hal-hazırda Binance-da 26000-ə kimi cəmi 208-dən, 205-dən, 200-dən Bitcoin alışı var. Yəni 300-dən Bitcoin sən bu dəqiqə girib Binance-da satsan, qiyməti nə, iynə atacaqsan naxadı dibə. Naxadı, yerindədir. Daha ucə, məsəl üçün, 21000-ə salmaq üçün 750-dən Bitcoin-i birdən-birə satmaq lazımdır. O artır 800 oldu burada, görsən, suma bitisi yazılır. Hmm. Yəni, stakan boşdursa, təbii ki. Amma məsələ arasında da ki, o satışdan sonra kütlə başlayır axı order qoymağa. Sonra o, kimlərinsə stopları işə düşür falan peşməkan. İndi orada yəqin ki, o adam stopları da nəzərə alır. Çünki elə adamlar var ki, stopda 27000-də, məsəl üçün, 100-dən Bitcoin almağını stop şey qoyub, də bildiniz də, stop əmir qoyub, stop limit qoyub. Onları da nəzərə almalıdır. Yəqin ki, o, məsəl üçün, görüb ki, stakanda var uzağı 100-dən Bitcoin, bunun əlində var, məsəl üçün, 300-dən Bitcoin. Fikirləşib ki, hə, 100-dən də əlavə stoplardan gələr, bu eləyəcək 200 Bitcoin. Yəni, mən bir dənə bu cəhdə eləyim. Yəqin ki, futures-da açır bir əməliyyat, short. Burada da, belə deyək də, partladır şeyi, Bitcoin-in qiymətini aşağı, futures-da da pulun götürür də əməlli başda. Ay, so, bir adam ki, 3000 Bitcoin zarafat deyilir, onu yandırmağı göz alır. Hə. Qrupun oyunçularındır, qardaş, bu oyun qrupun oyunçularındır. Biz burada uzaqbaşı belə deyək. Bu qartallar yeməyəndə, bu qartallar, yəni qaşqaldaqlar fərqi yoxdur. Yeməyəndə orada düşən qırıntıları bəlkə götürə bilərik kimi bir şeylə məşğul biz burada. Ay, sağ ol. O mən dediyim adamın, bunu mənə danışan adamın da hesabında 6-7 milyon dollar arası Bitcoin və s. o birisi rezervləri var da. O adam ki, qayıdıb mənə dedi ki, biz dedi, onların pulunu ala biləcək gücdə deyil idi. Onların pulunu ala biləcək pulumuz yoxdur əlimizdə. Ondan sonra belə durdum öz-özümə fikirləşdim ki, mən niyə girişmişəm Bitcoin-ə. Bu şeylərin var. Zövq üçün də, özüm üçün oyun kimi fırdanım ortalıqda. Burada belə bir dənə xırdalıq da var, abi.
Deməli, bax, məsələn, 29100-dən stakanda, məsələn, 15 dənədir, düzdür? 29000-dən 40 neçə dənə bitcoin-dir, düzdür? Sənin orada aşağı tutaq ki, 27400, 27000-dir, düzdür? Ən axırıncı telefondan baxıram, yaxşı görəmirəm. Və 28000, hə, 27400 kimi bir şey var, 384 dənə bitcoin. Aysa o. Sənin əgər ağırlığın, məsələn, 29100, 29, 28900, orada tutaq ki, hərəsində 100-100 bitcoin order varsa, aşağıda 1 bitcoin, 2 bitcoinlik şey varsa, sənin satanda götürdüyün vəziyyətə miqdarı var, ha? Həmin o vəziyyətə miqdarı aşağıdan yuxarı qiyməti pump eləyəndə daha çox, əgər stakan çıxdə, təzə stakan çıxdə şey olsa, bitcoin olsa, daha çoxunu ala bilirsən üçə. Bildin nə demək istəyirəm? Məsələn, 29100-də 500 dənə bitcoin var, gözləyirdə bariyer yaradır ki, düşməsin aşağı. 29100-də tutaq ki, 4000 dənə bitcoin var. İkisini bir yerdə satdın, əlində olanla da ondan çoxdur. Saldın tutaq ki, 21000-ə qədər, düzdürmü? Aha. Lap dibə saldın. Sənin ortalaman ücət düşür avtomatik 27-28000-ə. Belə deyək. 21000-dən abrat nə alsan daha çox alasan. Bildim nə deyirsən. Sən 21000-dən abrat nə alsan, coin, bitcoin-in sayını eynisin qoysan, işte yerdə qalan USDT də sənin profitindir. O qədər ondakı eləyirlər. Ondakı eləyirlər. Bacarsan eləyirlər. Aysa. Qaqaş da 100% elə 3000 bitcoin elə satışa vurub, ortalama yuxarıdan olanda aşağıdan həmin 3000 bitcoini qaytarıb, artıq qalan vəziyyətində bölüşdürüblər. İndi bir dənə məsələ deyim ki sənə, bax, orada sən, sən dediyin məsələ məqsədə uyğun ola bilər. Amma bir dənə də məsələ var da, sənin bitcoinin qiymətini 21000-ə salanda satış stakanı boş olur axı. Elə bil ki, az bitcoin olur orada. Bildiyin gərək o dərhal da olsun ki, sən özü ala biləsən. Yo yo, panikaya düşən orada insanlarda olaraq ki, məsələn, dalın açarlar gəlir. Panikaya düşən, stopları işə düşən adamsa olar orada. Bizə avtomatik gəlir oradakı ayda 21000-dir, bu saat 10000, 15000 gələcək satdım. Ona görə də həmin manipulyator həmin manipulyator stoplar haqqında da özü məlumatı olmalıdır ki, mən bitcoin 21000-ə salanda, məsəl üçün 22000-də nə qədər stop loss işə düşəcək, 21000 yarımda nə qədər stop loss düşəcək işə, bildin necə, ha, nə qədər? Yəqin ki, o informasiyanı da hardansa əldə eləyir də. Əlbəttə ki, yoxsa elə belə o şeydir, data ilə işləyirlər hamısı, datası mümkün deyəsən, onu işləyəsən. Hədə, belə deyək, qumarbazların özlərinin, belə deyək də, öz siviyazları, öz siqnalları var da, öz məlumatları var. Başa düşürsən. Bu belə. Yenə deyirəm, mən özüm Hotbit-də məsələn, IP-dən mən bu işlə məşğul idim də, belə coin-i salıb, coin-i qaldırdım. O boyda həzm olmayan coin-ləri, məsələn, bir dənə reklam... O eləmişəm, mən də elə bir şey. Zuldna eləmişəm o vaxtı. 1000 dollarla 30%, 40% mən scalp edirdim, aşağı, yuxarı. Axırda mənə IP-dən blok verdilər, içəridə 20 milyon mu, 22 milyon mu Shiba-mı qaldı. Shiba-nın biri 1 dollardan, 2 dollardan idi, onda heç yerdə istələməmişdi. 180-190 milyon Shiba-nı çıxartdım, göndərdim. Sonra girdim, 2 dənə əməliyyat elədim, 20-21 milyon Shiba ilə də 22-23 dollarım qalmış. Stakantikləri yığmışdım çoxsunu. İzdirav eləmişdim, getmişdi, özə ERC-20 ilə. Şey eləyəndə avtomatik şey elədilər. Adresdən ban verdilər. Ondan sonra da Shiba binasında listələndi, nə bilim, qalxdı 1 milyonu kəllə çarxa. 70 dollar, 80 dollar bənk ruh qalmadı zanda. 1 dollar olan adam vəzi olmadı ki. Qoy canlını YouTube üçün yekunlaşdırıb, sonra o rahat söhbətlərimizi eləyək də. Uşaqlar, boş şeydir də, kriptovalutadır, yəni də bu məsələ görmürəm. Böyük məbələrlə girmək, itirə biləcəyimiz məbələrlə girmək ancaq. Bir də kim istəsə bizim hal-hazırda söhbət elədiyimiz qrup videonun altında olacaq. Qoşulub müzakirələr eləyə bilərsiniz, məsləhət məşvərət ala bilərsiniz. Bütün hallarda videonu da like eləməyi unutmayın. Kommentlərinizdə videonun altında yazarsınız.